Allahın salamı, rəhməti, bərəkəti sizinlə olsun, dəyərli izləyicilərimiz. Quran-Kərim əlifbası dərsində hər birinizi xoş gördük. Bugünkü dərsimiz zamirdir. Zamirin digər dərslərdən fərqli olaraq bir neçə adı var. Əvəzlik də deyilir, hai kinayə də deyilir, işba da deyilir. Amma ən çox istifadə olunan adı zamirdir, biz də zamir olaraq adlandıracaq. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Görək zamir nədir? Zamir dedik ki, əvəzlikdir. Bizim dilimizdəki əvəzlik deməkdir və kəlmələrin sonunda olan hə hərfi böyük əksəriyyəti zamirdir. Baxın, böyük əksəriyyəti hamısı deyil. Çox nadir hallarda zamir olmayanlar var, onu inşallah izah eləyəcəm. Hə hərfi ki var, bunlar zamirdir və zamirin bu hə hərfinin özünə məxsus oxunuş qaydası var. Bu zamir ki var, kəlmələrin sonunda olan hə hərfi. Bu hə hərfindən əvvəlki hərfdə hərəkə olarsa, hərəkənin fərqi yoxdur, hansı hərəkə olur olsun, fəthə, kəsrə və yaxud da dammə. Hərəkə olarsa bu zamiri, yəni hə hərfini uzadırıq, iki hərəkə miqdarı uzadırıq. Yəni, hədən əvvəlki hərfdə hərəkə varsa, həni özünü iki hərəkə miqdarı uzadırıq. Əgər zamirdən əvvəl, yəni hə hərfindən əvvəl hərəkə olmazsa və yaxud da sükun olarsa, ya hərəkəsiz olacaq, ya da sükunlu olacaq. Bu zaman hə hərfini uzatmadan oxuyuruq. Görürsünüz, burada görünən bir uzatma işarəsi yoxdur. Ona görə də biz bu dərsi mütləq diqqətlə yadda saxlamalıyıq və bundan sonra gələn dərslərimizi oxuyanda arada açıq bunu mütləq təkrarlamaq lazımdır. Çünki, məsəl üçün, məddi təbiilərlə eyni uzunluq miqdarıdır da bu zamirlərin. İkisi də iki hərəkədir. Amma məddi təbiillərdə biz hərəkəsiz vavı və yaxud da hərəkəsiz yəni əlifi görürük. Burada bir hərəkəsiz uzatma işarəsini görmürük deyə. Bir çox hallarda bu yaddan çıxır. Quran-ı Kərimə keçəndən sonra yaddan çıxır və biz uzatmadan oxuyuruq bunu. Bu qaydanı yadda saxlamalıyıq ki, bu qayda yaddan çıxmasın. Bunu mütləq uzatmaq lazımdır oxuyarkən. İndi sözlərimizi oxuyanda daha inşallah aydın olacaq. Fikir verirsiniz, ləm hərfindən sonra hə var. Ləm hərfinin hərəkəsi olduğuna görə hə hərfindən əvvəlki hərfi, yəni zamirdən əvvəlki hərfdə hərəkə var deyə biz bu zaman zamiri uzadırıq. Yenə də deyək, nə qədər uzadırdıq? İki hərəkə miqdarı. Ləhu bu formada. Ləhu uzadırıq. Ləhu. Bundan sonraki sözümüzə fikir verin. Yenə də zamiri görürsünüz, hə hərfini. Özündən əvvəlki hərfimizdə yenə hərəkə var. Yenə oxuyuruq. Bihi, bihi uzatdıq. İki hərəkə miqdarı. Yenə də xatırladaq. Bihi, belə oxuyuruq. Növbəti sözümüz, fikir verin, burada fi, fədən sonra hərəkəsiz yə var. Fə hərfini uzadacaq. Amma zamirdən əvvəlki hərfimiz yə hərfidir. Yəni, biz zamirdən əvvəlki hərfi fə olaraq qəbul etmirik. Burada yə hərfi var və hərəkəsizdir. Bu zaman hə hərfini, yəni zamirimizi uzatmırıq. Fihi, belə oxuyuruq. Fihi. Bundan əvvəlki hərfin uzanmasını belə də xatır yadda saxlaya bilərsiniz. Zamirdən əvvəlki hərf, yəni hə hərfindən əvvəlki hərf uzanırsa, hə hərfini uzatmırıq. Belə də yadda saxlaya bilərsiniz. Fihi, fihi, belə. Növbəti sözümüz, iləyhi. Yenə uzatmırıq. Niyə? Çünki hədən əvvəlki hərfimizdə hərəkə yoxdur. Sükun var. Sükun da hərəkəsizlik olduğuna görə yenə də uzatmırıq. İləyhi, iləyhi. Bir dənə bir şey yadıma düşdü, onu sizə deyim. Biz normalda ləm hərfini görürsünüz, üstündə fəthə var, biz lə oxuyuruq. Amma dil olaraq, ərəb dili olaraq danışıqlarda iləyhi deyilir buna, iləyhi məsəl üçün. Biz də danışıqda dilimiz sürüşüb iləyhi deyə bilirik. Buna diqqət eləyin ki, e ilə səsləndirməyin. Çünki biz e hərəkəsi öyrənməmişik. Hərəkəmiz ya ədir, fəthə hərəkəmiz, ya adır. Qalın hərflər A, incə hərflər Ə-dir. Ləm hərfi də incə hərf olduğuna görə, bu zaman biz buna L demirik, L deməliyik. Ona görə buna diqqət edin ki, iləyhi deyin, iləyhi deməyin. İləyhi, belə. Növbəti sözümüz, Rabbəhu, bənin üstündə şəddə var. Baxın, hədən əvvəlki hərfdə sükun olanda həni uzatmırıq. Şəddə olsa uzadırıq. Çünki şəddəni xatırlayın demişdik ki, bir sükunlu hərf bir də hərəkəli hərfin birləşməsi kimidir. Rabbə ən sonuncu hərəkə səslənir. Fəthə hərəkəsi. Ona görə də bu zamirə o əvvəlki hərfin şəddəsinin içində olan sükunun dəxli yoxdur.
Ən son hərəkəni səsləndirdiyimizə görə, hərif hərəkəli olduğuna görə biz burada zamir uzatmalıyıq. Sükunda uzatmırıq, amma şəddə də uzadırıq. Rabbəhu belə. Rabbəhu, Rabbəhu belə bu formada səsləndiririk. Təkrarlayın. Rabbəhu. Növbəti sözümüz bə'dəhu. Uzatdıq. Niyə? Çünki özündən əvvəlki hərfimiz dəl hərfində hərəkə var. Bə'dəhu, bə'dəhu belə. Sonra növbəti sözümüz fə-i, əlifin kəsrası var, görürsünüz? Fə-i, yəni burada fə hərfini hərəkəsiz əlif imiş. Biz fəni uzatmalıyıq, belə fikirləşməyin, əlifin altındakı hərəkə var. Əlifin hərəkəsi varsa, biz onu normalda normal oxuyuruq, yəni biz fənin uzatması kimi oxumuruq onu. Fə-in-nə-hu, yenə uzatdıq. Niyə? Özündən əvvəlki hərfimizdə fəth hərəkəsi var. Fə-in-nə-hu, fə-in-nə-hu. Təkrarlayın. Fə-in-nə-hu. Bu formada. Növbəti sətrimizə keçdik. Yə hərfini görürsünüz, fəthəsi var. Sonra əlif var. Əlif yenə də hərəkəsizdir deyib, yəni uzatmırıq. Çünki əlifin üstündə sükun var. Yə, yə, əlifin üstündə sükun olanda səsimizi kəsirik. Qırırıq, nəfəsimizi ani dayandırırıq. Yə, belə. Yə, ti, hi, belə. Yə, ti, hi, yə, ti, hi, bu formada. Həni uzatdıq, niyə? Özündən əvvəlki tə hərfinin hərəkəsi olduğuna görə. Yətihi, belə. Növbəti sözümüz, aləyhi. Burada iləyhi sözündə dediyimiz kimi. Yenə də aləyhi demirik, aləyhi, lə oxuyuruq. Aləyhi, aləyhi. Təkrarlayın, aləyhi. Növbəti sözümüz, qav. Vav hərfində diş dodağa dəymir. Qav, mə, hu. Hu-nu uzatdıq. Niyə? Çünki özündən əvvəlki mim hərfində hərəkə var. Qav, mə, hu. Qav, mə, hu. İki hərəkə uzadırıq. Təkrarlayın. Qav, mə, hu. Növbəti sözümüz. Ə, ra, y, sükunlu oldu. Ə, ray, nə. Buradakı nunu uzadırıq, çünki hərəkəsiz əlif. Görsünüz, əlifin heç bir hərəkəsi yoxdur. Artıq biz bunu mədə təbii dərsindən öyrənmişik. İki hərəkə uzadacaq. Əray, nə, hu, hə hərfini uzatmadıq. Çünki özündən əvvəlki əlifin hərəkəsi yoxdur. Özündən əvvəl hərəkə olmayanda uzatmırıq. Əray, nə, hu, belə. Əray, nə, hu. Əray, nə, hu. Təkrarlayın. Əray, nə, hu. Belə, növbəti sözümüzə keçdik. Ru, su, li, hi. Uzatdıq. Niyə? Çünki özündən əvvəlki hərfimizdə ləm hərfində hərəkə var. Rusulihi, rusulihi. Əvvəlki hərfləri uzatmırıq. Rusuli, belə olmaz yəni. Rusuli, üçü də qısa-qısa gedir uzatmadan. Hi, uzadırıq iki hərəkə. Rusulihi, belə. Təkrarlayın, rusulihi. Keçdik növbəti sözümüzə. Yə, yenə də yə, fəthəli, sonra əlifin üstündə sükun var. Ani səsimizi qırırıq, nəfəsimizi dayandırırıq. Yə, xuz, hu. Hə hərfini uzatmadıq, çünki özündən əvvəlki zəl hərfində sükun var. Bu zaman həni uzatmırıq. Yə, xuz, hu. Yə, xuz, hu. Yə, xuz, hu deyil. Yə, belə. Yə, xuz, hu. Təkrarlayın. Yə, xuz, hu. Bir də oxuyaq bunu. Yə, xuz, hu. Geçdik növbəti sözümüzə. Mis, sə hərfidir. Bilirsiniz, şinin altı dalğalı olur. Sənin altında bir dənə xətt olur. Mis, li, hi. Mis, li, hi. Hə hərfini uzatdıq. Özündən əvvəlki hərfimizdə hərəkə olduğuna görə. Mislihi, mislihi, təkrarlayın, mislihi. Üçüncü sətrimizə keçdik. Yenə bu xəttimiz gəlib bu formada, görürsünüz. Ən sağ tərəfdə nöqtə var, demək ki, bu xəttə aiddir. Xəttin altında bir nöqtə B hərfidir. B oxuyuruq. Sonra bu, görürsünüz, bu formada altında, özünün altında nöqtə var.
Bu da cim hərfidir. Bicu. Yəni bicu oxuyacaq. Bicu. Bicu. Nu. Nu. Nunu uzatdıq hərəkətsiz vava görə. Bicunu dihi. Hini də uzatdıq çünki özündən əvvəlki dəl hərfində hərəkə var. Zamirimizi uzadırıq. Bicunu dihi. İki dənə uzatmamız var. Nun hərfi və hə hərfi. Bicunu dihi. Bicunu dihi. Təkrarlayın. Bicunu dihi. Bir də təkrarlayaq. Bicunu dihi. Növbəti sözümüz hə və hu. Hə hərfini uzatmadıq, çünki özündən əvvəlki yə hərfində hərəkə yoxdur. Hə və hu və bundan əvvəlki dərsimizdə xatırlayın, vav və yaxud da yə şəklində yazılan əlif mövzusuna aiddir bu sözümüz. Hə və hu, hunu uzatmadıq. Hə və hu, vavu uzadırıq. Hə və hu, hə və hu, təkrarlayın. Hə və hu. Növbəti sözümüz tux, tə hərfi və x hərfinin sükunu var. Tux, lə, fə, hu. Hunu uzatdıq, çünki özündən əvvəlki fə hərfimizdə fəthə var, hərəkə var. Tux, lə, fə, hu. Bir dənə hə hərfini uzadırıq burada. Tux, lə, fə, hu. Tux, lə, fə, hu. Təkrarlayın. Tux, lə, fə, hu. Növbəti sözümüzə keçirik. Əşrik hu. Hə hərfini uzatmadıq. Niyə? Çünki özündən əvvəlki kəf hərfində sükun var. Bu zaman həni uzatmırıq. Əşrik hu. Belə. Əşrik hu. Əşrik hu. Əşrik hu. Təkrarlayın. Əşrik hu. Növbəti sözümüzə keçdik. Vəh. Boğazdan vəh, yuhu, uzatdıq. Niyə? Çünki özündən əvvəlki hərfdə hərəkə var, yə hərfində. Vəh, yuhu, vəh, yuhu, vəh, yuhu, belə. Növbəti sözümüz, ən, zəl, nə, hu. Həni uzatmadıq, özündən əvvəlki hərfimizdə hərəkə olmadığına görə əlif hərfində. Ənzəlnəhu, ya da bayaq dediyimiz kimi, özündən əvvəlki hərf uzanır. Nə, ona görə də. Bu formada da yəni yadda saxlaya bilərsiniz. Ənzəlnəhu, ənzəlnəhu, belə. İndi gəldik ən son sözümüzə. Biz nə demişdik? Demişdik ki, zamir, yəni bu hə hərfi kəlmələrin sonunda olan hə hərfi əksəriyyəti zamirdir. Amma çox nadir hallarda zamir olmayan hələrdə olur, yəni əvəzlik olmayan hələrdə olur, o hələr sözün kökündən olur. Fikir verirsiniz buradakı sözümüzə. Fəvəkihə. Burada uzatmırıq. Niyə? Çünki sözün kökündəndir. Biz bunu hardan biləcəyik sözün kökündəndir ya deyil, indi buna diqqətinə qulaq asın. Bizim zamir olduğunu bilməyimiz üçün, yəni hə, buradakı hə hərfi, kəlmənin sonundakı hərfi, zamirdir yoxsa yox, bunu bilməyimiz üçün hərəkəsinə baxırıq. Əgər hərəkəsi dammə ya da kəsradısa, yəni u və yaxud da idisə, bu zamirdir. Fəthədisə, yəni ədisə, bu zamir deyil. Bunu yadınızda saxlamağınız kifayətdir. Fikir verin, burada fəthə var. Yəni, bu o deməkdir ki, biz kəlmələrin sonunda hə hərfini fəthə ilə görürük, hərəkəsiz əliflə bərabər hə-nə getmir az söhbət. Sadəcə hə hərfi fəthəli. Görsək, bilin ki, bu zamir deyil. Sözün kökündən olduğuna görə biz bu zamirə qarışmır və bunu biz o bu qaydamızdan kənara çıxır və bu uzatmaq lazım deyil bunu. Bunun Quran-ı Kərimdə çox az nümunəsi var, çox az hallarda çıxır qabağımıza, amma mütləq bunu xatırlayın, yadınızda saxlayın. Zamir ola bilməyi üçün hə hərfinin, kəlmələrin sonundakı hələrin zamir ola bilməsi üçün ya kəsralı olacaq, ya da damməli olacaq. Yəni, ya i hərəkəsi ilə olacaq, ya u hərəkəsi ilə olacaq. Fəthəli olsa, yəni ə hərəkəsi ilə olsa, bunu uzatmırıq artıq. Bunu oxuyacaq fəvəkihə. Yəni, fəvəkihə oxumayın. Fəvəkihə. Fəvəkihə. Yəni, bu zamir deyil, biz bunu uzatmırıq.
Fəvəkihə kəlimənin kökündən, sözünün özündən olduğuna görə biz burada artıq uzatma eləmirik. Zamir qaydasına aid deyil. Bir daha xatırlayaq, biz zamiri uzatmağımız üçün hə hərfi kəlimənin sonunda olanda zamir olur. Hə hərfi kəlimənin sonunda olanda zamir ola bilməsi üçün əgər özünün üstündə fəthə olsa bu zamir deyil, kəsrə və yaxud da damma olarsa bu zamirdir, uzadırıq. Və bu hə hərfi kəsralı və yaxud da damməli olanda da yenə də bu dəfə də özündən əvvəlki hərfə baxırıq. Özündən əvvəlki hərf hərəkəlidirsə uzadırıq, hərəkəsiz və yaxud da sükunludursa uzatmırıq. Qaydamız belədir. İndi əvvəlki dərslərimizdə olduğu kimi hər bir sözü bir dəfə də oxuyuram. Siz təkrarlayırsınız, ondan sonra keçirik ayələrimizə. Başlayaq. Ləhu. Gördünüz, özündən əvvəlki hərfdə hərəkə var, özü də damma hərəkəsi iləndir. Ona görə uzadırıq zamirdir. Bihi. Hə hərfinin özündən əvvəlki hərfində kəsrə var, hərəkə var, yəni həni uzatdıq, çünki hə də zamirdir, kəsralıdır, yəni kəsrə və yaxud da damməli olanda zamir olur. Bihi. Təkrarlayın, səsli şəkildə təkrarlayın ki, yadınızda qalsın daha gözəl. Fihi. Hə hərfindən əvvəlki hərfdə hərəkə yoxdur, bu zaman həni uzatmırıq. Növbəti sözümüz, hə hərfindən əvvəlki hərfdə sükun var, yenə də həni uzatmayacaq. İləyhi. Növbəti sözümüz, hə hərfindən əvvəlki hərfdə hərəkə var, görürsünüz, bəyənin üstündə fəthə var, bu zaman həni uzadacaq. Rabbəhu. Növbəti söz, hə hərfindən əvvəlki hərfdə hərəkə var, həni uzadacaq. Təkrarlayayım mən oxuyandan sonra. Bə'dəhu. Növbəti sözümüz, hədən əvvəlki hərfdə yenə də hərəkə var, həni uzadırıq iki hərəkə. Fəinnəhu. Geçdik ikinci sətrimizə. Yətihi. Növbəti sözümüz, hədən əvvəl sükun olduğuna görə uzatmayacaq. Aləyhi. Növbəti sözümüz, hədən əvvəlki hərfdə hərəkə var, uzadırıq. Qavməhu. Növbəti söz, əraynəhu. Təkrarlayın, əraynəhu. Uzatmadıq, çünki özündən əvvəlki hərfdə hərəkəsiz əlif var. Növbəti söz, həni uzadırıq, əvvəlki hərfdə hərəkə olduğuna görə. Rusulihi. Növbəti söz, hə hərfini uzatmırıq, özündən əvvəl sükun olduğuna görə. Yəxuzhu. Növbəti sözümüz, həni uzadacaq, özündən əvvəlki hərfdə hərəkə var. Mislihi. Geçdik üçüncü sətrimizə. Burada hə hərfini uzadacaq, çünki özündən əvvəlki hərfdə hərəkə var. Bicunudihi. Növbəti sözümüz, həni uzatmırıq, özündən əvvəlki hərfdə hərəkə yoxdur ona görə. Həvəhu. Növbəti sözümüz, burada həni uzadırıq, özündən əvvəlki hərfdə hərəkə var. Tuxləfəhu. Növbəti sözümüz, həni uzatmırıq, özündən əvvəlki hərfimiz sükunludur. Əşrikhu. Növbəti sözümüz, həni uzadırıq, çünki özündən əvvəlki hərfimizdə hərəkə var. Vəhyuhu. Növbəti sözümüz, burada həni uzatmırıq, çünki özündən əvvəlki əlif hərəkəsizdir. Ənzəlnəhu. Bir verirsiniz, bütün sözlərimiz, zamirlər,
Hu, hi, hi, yəni ya dammalıdır, ya kəsralıdır. Heç birisi fəthəli deyil. Amma burada ən son sözümüzə fikir verin. Fəvəkihə ümumiyyətlə uzatmırıq. Yəni, çünki bu ümumiyyətlə heç zamir deyil. Yəni, bu bizim öyrəndiyimiz qaydaya aid deyil. Hə hərfinin hərəkəsi fəthə olanda bu zamir olmur. Əvvəlki hərf istəyir hərəkəli olsun, istəyir sükunlu, istəyir hərəkəsiz olsun. Fərq etməz. Hə hərfinin fəthəsi varsa, biz bunu bu qaydaya əsasən oxumayacaq. Qaydamıza əsasən oxuyacaqlarımız kəlmələrin sonunda olan hə hərfi ya damməli olacaq, ya kəsralı olacaq. Bunu tez-tez təkrarlamağımızın da məqsədi odur ki, yenə də deyirəm, bu dərs yaddan tez çıxır. Özündə orijinal uzatma olmadığına görə, görünmədiyinə görə uzatma işarəsi. Ona görə bu yaddan çıxır. Bunu diqqətlə yadda saxlayın, arada bir açıb təkrarlayın ki, yadınızdan çıxmasın. Quran-ı Kərimə keçəndə səhv oxumayasınız. İndi keçirik ayələrimizə. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Fa-anta anhu. Gördünüz, uzatmadıq özündən əvvəlki hərf sükunludur deyə. Anhu talaha. Ayələrimizin sonunda bundan əvvəlki dərslərimizdə öyrənmişdik ki, əgər hərəkəsiz əlif, yə, vav, yəni uzatma hərfi, mədi təbii hərfimiz varsa, bu zaman biz ayənin sonunu elə uzadaraq dayanırıq. Tələhə, belə. Fəəntə ənhu tələhə. Fəəntə ənhu tələhə. Tələhə deyil, boğazdan olmaz, qətiyyən, dilinizi tərpətməyin. Tələhə, belə. Tələhə. Fəəntə ənhu tələhə. Fəəntə ənhu tələhə. Növbəti ayəmiz, innəhu zamir gördünüz. Özündən əvvəlki hərfdə hərəkə var, həni uzadırıq. İnnəhu alə racihi, yenə uzatdıq, özündən əvvəlki ayında hərəkə var. Racihi ləqadirun, tənvin damməni görürsüz, sükuna çevriləcək ayə sonunda olduğuna görə ləqadir oxuyacaq. İnnəhu alə racihi ləqadir. İnnəhu alə racihi ləqadir. Belə. Bir də başdan oxuyuruq, yavaş-yavaş oxuyuruq, əvvəlki dərslərdəki kimi siz də təkrarlayın. Birlikdə oxuyuruq, əudu bəsmələdən başlayaq. Əudu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Fəəntə ənhu tələhə. Biraz sürətli. Buyurun. Fəəntə ənhu tələhə. İndi daha sürətli. Buyurun. Fəəntə ənhu tələhə. Belə. Növbət ayəmiz, birlikdə başlayırıq, buyurun. İnnəhu alə racihi ləqadir. İndi biraz sürətli. İnnəhu alə racihi ləqadir. İndi daha sürətli. İnnəhu alə racihi ləqadir. Bu üçüncü oxuduğumuz surətə çatana qədər, bu formada oxuyana qədər təkrarlayın ayələrinizi, Quran-ı Kərimə keçəndə sizin üçün daha rahat olacaq inşallah. Dərsimiz bu qədər, Allaha əmanət olun, Allah zehin açıqlığı versin. Əgər dərsimizi bəyəndinizsə, orada bəyənmə düyməsini basmağı unutmayın. Altda şərh bölümündə sualınız olarsa sualınızı verərsiniz və yaxud da ürək sözünüzü yazarsınız. Dərsləri yoldaşlarınızla bölüşün, xüsusən bu dərsi bunu yaddan çıxardıb bilməyən, Quran-ı Kərim oxuyan bir çox yoldaşlarımız var. Onlara da faydalı olmuş olar inşallah. Allah'a emanet olun.